А це мій дом, хлопці. Вон машина бита, моя сусідня. İyunun 29-unda işğalçı Rus ordusu Nikolayev şəhərində yaşayış binasına raket zərbəsi endirib. Bu barədə Nikolayev meri Vitali Kim məlumat yayıb. Raket zərbəsi nəticəsində 4 nəfər ölüb, 5 nəfər yaralanıb. Dağıntılar altında qalanlar çıxarılır. Şəhərə ümumilikdə 8 raket zərbəsi endirilib. Thank you.